Sabahınız xeyir, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Dünən Şəki Xan Sarayının həyətində baş vermiş hadisə ilə bağlı Baş Prokurorluq məlumat yayıb. Baş vermiş hadisə ilə əlaqədar rayon prokurorluğunun əməkdaşları, eləcə də Adiyyəti Nazirlikləri mütəxəssisləri dərhal həmin ünvana gedərək ilk növbədə xəsarət alan şəxslərin təcili tibbi yardım maşınları ilə xəstəxanaya çatdırılmasını təmin etmiş, hadisə yerinə baxış keçirilmiş, qırılmış budaqlardan nümunələr, habelə digər əhəmiyyət kəsb edən maddi sübutlar və izlər götürülüb, mütəxəssislərin ilkin rəyləri alınıb. Mütəxəssislərin ilkin rəyinə əsasən budaqların qırılmasına səbəb əlverişsiz hava şəraiti olub. Baş prokurorluq Şəki Xan Sarayının qarşısında baş verən hadisə ilə bağlı yeni məlumat yayıb. Məlumatda deyilir ki, iyulun 14-də saat 12 radələrində Şəki Xan Sarayı abidəsinin ərazisində ağacın budaqlarının qəflətən qırılaraq insanların üstünə düşməsi nəticəsində 19 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alaraq dərhal Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onlardan 13 nəfərə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Digər 2 nəfərin Şəki rayon mərkəzi xəstəxanasına, 4 nəfərin isə Bakı mərkəzi xəstəxanasında yüksək ixtisaslı mütəxəssislər cəlb edilməklə intensiv müalicələri davam etdirilir. Baş vermiş hadisə ilə əlaqədar rayon prokurorluğunun əməkdaşları, eləcə də Adiyyəti Nazirlikləri mütəxəssisləri dərhal həmin ünvana gedərək ilk növbədə xəsarət alan şəxslərin təcili tibbi yardım maşınları ilə xəstəxanaya çatdırılması təmin edilmiş, hadisə yerinə baxış keçirilmiş, qırılmış budaqlardan nümunələr, habelə digər əhəmiyyət kəsb edən maddi sübutlar və izlər götürülüb, mütəxəssislərin ilkin rəyləri alınıb. Aparılmış ilkin araşdırmalarla müəyyən edilmişdir ki, hündürlüyü 34 metr olan Xan Çinarının 21 metr hündürlükdə yerləşən budağı qəflətən qoparaq aşağıda 17 metr hündürlükdə olan nisbətən kiçik diametrli budağı da qıraraq hər iki budaq insanların üzərinə düşüb. Mütəxəssislərin ilkin rəyinə əsasən budaqların qırılmasına səbəb əlverişsiz hava şəraiti olub, belə ki, iyulun 12-sindən başlayaraq saniyədə 8-12 metr olan küləklə müşahidə olunan xüsusilə iyulun 14-də səhər saatlarından başlayaraq 3 saat ərzində aylıq normanın 54% miqdarında aramsız yağış yağıb. Baş vermiş hadisə və xəsarət alan şəxslərin müalicələri dövlət başçısının xüsusi nəzarətindədir. İyulun 12-sində Goranboyda baş vermiş silahlı insident zamanı xəsarət alan Təbriz Əmrahov vəfat edib. Bu barədə Baş Prokurorluqdan bildiriblər. Səhiyyə Nazirliyinin məlumatına görə 20 yaşlı Təbriz Əmrahov iyulun 12-sində gecə saatlarında ağır vəziyyətdə xəstəxanaya gətirilib. Yaralı xəstəxanaya sol göz yuvasından girib, Təpə nahiyəsindən keçən odlu silah yaralanması diaqnozu ilə daxil olub. İyulun 12-sində Goranboyda baş vermiş silahlı insident zamanı xəsarət alan Təbriz Əmrahov vəfat edib. Bu barədə Baş Prokurorluqdan bildiriblər. Verilən məlumata görə intensiv müalicə aparılmasına baxmayaraq xəstənin həyatını xilas etmək mümkün olmayıb. Səhiyyə Nazirliyindən isə bildiriblər ki, Təbriz Əmrahov güllə yarası ilə Gəncə şəhər mərkəzi xəstəxanasına yerləşdirilmişdi. Səhiyyə Nazirliyinin məlumatına görə 20 yaşlı Təbriz Əmrahov iyulun 12-sində gecə saatlarında ağır vəziyyətdə xəstəxanaya gətirilmişdi. Yaralı xəstəxanaya sol göz yuvasından girib təpə nahiyəsindən keçən odlu silah yaralanması diaqnozu ilə daxil olmuşdu. Bugün Azərbaycan Xalq Hərəkatının ofisinə polislər silahlı basqın edib. Azərbaycan Xalq Hərəkatının idarə heyətinin üzvlərinin verdiyi məlumatda deyilir ki, toplantı gedən zaman mərkəzi qərargaha ümumi sayı 30-40 nəfər olan silahlı polis əməkdaşları daxil olaraq toplantını zor gücünə dağıdıb. Bugün Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin və Hərəkat daxilində fəaliyyət göstərən Qarabağ Komitəsinin birlikdə toplantısı keçirilib. Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin üzvlərinin verdiyi məlumatına görə, toplantı gedən zaman mərkəzi qərargaha ümumi sayı 30-40 nəfər olan silahlı polis əməkdaşları daxil olaraq toplantını zor gücünə dağıtmış, hərəkatın rəhbərlərini ofisdən məcburi qaydada çıxartmışlar. Hazırda Azərbaycan Xalq Hərəkatının ofisinin daxilində axtarışlar aparıldığı bildirilir. Azərbaycan Xalq Hərəkatının rəhbərliyinə daxil olan şəxslər bildiriblər ki, axtarış əsasən üzvlərin siyahlarının toplanması istiqamətində aparılır. Belə oldu da, biz yığışmışdıq bu günləri Azərbaycan Xalq Hərəkatının nəzdində olan Qarabağ Komitəsinin iclasına. İclas başlamamış, bir də gördük ki, 6-7 nəfər icazə almadan içəri girdilər, biz də icazə oturmuşduq iclas salonunda. Keçdilər yuxarı mətbəx tərəfə, yuxarılara. Mən çıxdım, şöyle ki, nədir, nə lazımdır, kimsiniz?
heç nə demirlər, heç nə, burada belə-belə, bizə dediyin törək, güləv olur burada qabaqda arendiyə götürmüş adamlardır, burada kresa olur, divanlar olur, nə, şeylərin gəlmiş yola parlamalı. Hocam qardaş, biz gələndən heç nə yox idi, buranın sahibi var, siz ələqə saxlayın arendiyə verən adamla, gəlsin danışın, bizdə bir şey yoxdur, hamısı görürsün bizim şeyləri. Dur, yavaş-yavaş saçıl bütün, təbii bilinirdi, saçıl deyəndə geyimlərindən bilinir ki, bunlar polisdən gəlmiş insanlardır. Sonra dedilər ki, bəs burada güya şikayət var, güya siz buranı partladırsınız, belə bir söhbət edəmək ki, nəyi partladır, şikayət kimdən gəlirdi, oradan gəlirdi. Sonra dedilər ki, komendant var idi orada, o da oğlan da oğlan gəzirdi. Hə, dedi, belə şikayətlər var. Şikayət nədən ibarətdir? Güya burada, yenə deyim, səsli olubdur, nə olubdur, belə-belə şeylər. Sonra da keçdilər, gördüm, orada stolda, otaqda bir stol var, onun sirməsində bəzi bizim sənətlər var idi. Sənətləri götürdülər, sənətləri götürdü, deyirəm, sənətləri bir, deyir, yoxdur, sənət lazımdır, nə bilir, elə bir sənət yana əsasnamədir, bəzi protokollardır. Vermədilər, təbii, sonra mənim adım, familiyam yazdılar, kim sənət, sənədir, mən deyim ki, bu gündə dönəm sədri mənəm, yəni insanlar icrasız rəhbəri mən olmalıydım, daim bir imkan olmadı belə. Və təbii, sonra çox aldılar. Yəni təbii, bəlkə də bir 15 nəfər oldular. Yəni, bir də, hamısının ülkü formada idi, bir dənə kaftan rütbəsində, yəni, mən bilən, saha müfəkkür deyək də. Saxlanılan varmı? Saxlanılan yoxdur. Siz mülki geyimlərini nə kimi hesab edirsiniz? Polisdən dinlənirmi, yoxsa başqa hüquq mühafizə orqanına? Mənə gəlir ki, polisdən gəlir. Biz aldığımız məlumata görə sizin ofisinizi Nardaran məhbusu, Nardaran hadisələrinə məhbusu olan Hacı Salihlə əlaqələndiriblər. Yox, əksinə, Hacı Salih demirəm. Orada dedilər, buranın qabaqdakı arendatoru Hacı Talih olubdu, belə dedilər. Yəni, özü də hətta onu təriflədilər ki, o sakit adam idi, burada namaz qılırdı, dinlə məşğuldu, amma siz gəlib burada ixşah sarısı, səs sarısı, cəmatın belə bir şeydir. Nə etmək fikrindəsiniz? Nə etmək fikrində deyəndə indi məlumatlar getsin. O arenda bizə verən gəlib açarı da götürdü. Ona getdilər, polisdən danışıq edəcəkdi. Keşikçi dağda insident yaşanıb, belə ki, milliyyətçi gürcü olan şəxslər Azərbaycan sərhədçiləri ilə qarşı durmaya gediblər və silahlarını alıblar. Buna səbəbsə Azərbaycan sərhədçiləri bir neçə gün öncə məbəddən ikonaları çıxarıb gürcü ruhanilərinə veriblər və bunu onunla izah ediblər ki, məbəd Azərbaycan ərazisində yerləşir. Gürcüstanın Daxili İşlər Nazirliyi olayla bağlı ölkə ictimaiyyətinə müraciət edərək vətəndaşları Gürcüstan və Azərbaycan arasında sərhədin delimitasiyası üzrə komissiyanın işi nə mane olmamağa çağırıb. Gürcüstan Azərbaycan sərhəddinin Keşikçi Dağ məbəd kompleksində insident yaşanıb. Milliyyətçə gürcü olan şəxslər Azərbaycan sərhədçiləri ilə qarşı durmaya giriblər və silahlarını alıblar. Bu barədə video görüntülər Gürcüstan mediasında yayılıb. Xəbərdə iddia olunur ki, Azərbaycan sərhədçiləri məbəddən ikonaları götürmələri ilə yerli sakinlərin qəzəbinə səbəb olub. Videodan görünür ki, Azərbaycan sərhədçiləri narazılıq edən şəxslərə qarşı səbirlə davranıb, hadisəyə reaksiya vermirlər. Bundan başqa videodan görünür ki, etirazçılar arasında silahlı gürcü sərhədçiləri də gəzişir və olaya müdaxilə etmir. Gürcüstan mətbuatı yazır ki, Azərbaycan sərhədçiləri bir neçə gün öncə məbəddən ikonaları çıxarıb gürcü ruhanilərinə veriblər və bunu onunla izah ediblər ki, məbəd Azərbaycan ərazisində yerləşir. Gürcüstan Daxili İşlər Nazirliyi olayla bağlı ölkə ictimaiyyətinə müraciət edərək vətəndaşları Gürcüstan və Azərbaycan arasında sərhədin delimitasiyası üzrə komissiyanın işinə mane olmamağa çağırıb. Пускай они вернёт, а тоже назад. Давай, пускай. Это знаешь почему, Баша? Это не потеряется, слушай. Давай. Сарга, Гаусы. Надо бегать. А по амацицам и дезу инне шеех, Осерти. Солдат, не солдат. Ты солдат. А чему там туалетом сидим? Эх, ты солдат! Утхари, раз туда не отдыхать, это почему там туалет? А? А? Эй, солдат! Бить!
ხორონ ვაჟი ეგეთე ნიკლიო პატარა უაგაი ვაჟი ავი აბასლანი ნატიგე ისო ხატიტეს ნიმახი ვაჟი ავარი შტონი ფალიბაი ვიღებ კი ჟივი ვაჟი ნიუჯაპი თო მე გავიარო აბლანი ნიკი არდალი ვაჟი ო вообще გავიაროთ ეს კელიები და შევაძლოთ Çavuyoruz, tıka seva mutlu kimi. Начальник, который знает по-русски. Нет, сюда рагет, нет. Нет, сюда рагет. Эха, икреба, мать, аферсхона, лев, мать. Когда икреб, питарасты бзеса, акценты. Ама гавидет ще се. Azərbaycan-Gürcüstan sərhədində yerləşən David Karici məbəd kompleksi mübahisəli ərazi sayılır və hər iki ölkə müstəqillik qazandıqdan sonra Azərbaycan və Gürcüstan arasında bir neçə dəfə qalmaqala səbəb olub. Son qalmaqal 2019-cu ilin mayında Gürcüstan Prezidenti Salomo Zurabaşvilinin Azərbaycan-Gürcüstan sərhədindəki mübahisəli əraziyə getməsindən sonra yaranmışdı. Bundan sonra Azərbaycanın sərhəd qoşunları məbədin Azərbaycan Azərbaycana düşdüyü iddia edilən ərazini gürcülərin girişi üçün bağlamışdı. İyulun 14-də Montenegro'nun Hersogov şəhərində keçirilən beynəlxalq xalq rəqsləri və mahnılar festivalında azərbaycanlılarla ermənilər arasında qarşı durma baş verib. Ermənistanı təmsil edən Qafqaz rəqs ansamblının şagirdləri Azərbaycan milli rəqsi olan köçəri və gözəlim sənsan xalq mahnısını ifa edərkən, tamaşaçılar arasından çoxsaylı azərbaycanlılar buna etiraz əlaməti olaraq Azərbaycan bayrağını qaldırıb və rus dilində yüksək səslə bu Azərbaycan mahnısıdır, ar olsun sizə sözlərini deyiblər. İyulun 14-də Montenegro'nun Hersogov şəhərində keçirilən beynəlxalq xalq rəqsləri və mahnıları festivalında azərbaycanlılarla ermənilər arasında qarşı durma baş verib. Bununla bağlı Erməni Araşdırmalar Tədqiqat və Tədris Mərkəzinin böyük elmi işçisi İsmail Tanrıverdi məlumat verib. O bildirib ki, Ermənistanı təmsil edən Qafqaz rəqs ansamblının şagirdləri Azərbaycan milli rəqsi olan köçəri və gözəlim sənsan xalq mahnısını ifa edərkən tamaşaçılar arasından çoxsaylı azərbaycanlılar buna etiraz əlaməti olaraq Azərbaycan bayrağını qaldırıb və rus dilində yüksək səslə bu Azərbaycan mahnısıdır, ar olsun sizə sözlərini deyiblər. Bütün bunlara məhər qoymayan ermənilər ifalarını başa çatdırıblar. Yerlərindən səs-küy salan bir qrup erməni qadınlar isə öz saxta tarixləri ilə azərbaycanlılara dərs verməklə yanaşı, həm də təhqir etməyə başlayıblar. Onlar eybəcərlər, axmaqlar, bizim 300 min illik tariximiz olanda siz hardaydınız deyə qışqırıblar. Bununla da qarşı durma başlayıb erməni rəqs qrupu rəhbərinin arvadı Liana Pagasyanın dediyinə görə, nə əlac qalan ermənilərin yardımına polis qrupu gəlib Azərbaycanlıların bir neçəsi saxlanılıb. Նկարելեմ դրանց ու իրանց Երեխեք բավջե չնայեք։ Սրանց նայ մի հատ դեմքերը ֆիքսեք։ Նկարի դեմքերը, մեկ էլ նրան ասա գամի հատ։ Ռո դեմքեր աննասումն է։ Ապրեք երեխեք, այդպես բավջե չնայեք։ Вас вообще не было, когда Армении было. 300 тысяч лет тому назад. Уроды. Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənovun məhkəməsi yenə təxirə salınıb. Qərar məhkəmə prosesi başlandıqdan sonra elan edilib. Səbəb kimi polisin məhkəmənin sorğusuna cavab verməməsi göstərilib.
İyulun 8-də Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının fəalı Azad Həsənova qarşı cinayət işi üzrə məhkəmə prosesi davam etdirilməli idi. Lakin iclas başlayandan dərhal sonra hakim İradə Həsənova elan edib ki, vəkil Osman Kazımovun vəsadəti əsasında Bakı Şəhər Baş Polis İdarəsinə göndərilmiş sorğuya hələ cavab verilməyib. Bu səbəbdən məhkəmə 22 iyul saat 12:30-ədək təxirə salınıb. Qeyd edək ki, sorğuda 2018-ci il oktyabrın 11-də Azad Həsənovun həbs edildiyi gün Bakı Şəhər Baş Polis İdarəsinə gəlib gedənlərin qeydiyyatı aparılan jurnalın surətinin məhkəməyə təqdim olunması xahiş edilir. Lakin Bakı Şəhər Baş Polis İdarəsi məhkəmənin heç bir sorğusuna cavab vermir. Öz xalqından, qorxduğundan, müxalifətdən, müsavatdan, digər siyasi gerçək müxalifət partiyalarından, cəmiyyət fəallarından nə qədər qorxduğundan xəbər verir. Tam bir biabırçılıqdır, amma hesab edirəm ki, cəmiyyətin diqqəti, müsavatın və digər siyasi qüvvələrin diqqəti, jurnalistlərin məsələyə diqqəti hakimiyyətin ifşa prosesini sürətləndirəcək və Azad Həsənovu tezliklə biz azadlıqda görə biləcəyik. Bunun üçün çalışırıq və çalışmalarımızı davam etdirəcəyik. Sizcə nəyə görə məhkəmə prosesi 10 ayda bitmək bilmir, bu qədər uzaq? Həddən artıq çox adam həbs edirlər siyasi sifarişlərlə, yalanla və çatdıra bilmirlər. Yəni, keçən dəfə də mən dedim, bir Azad Həsənovu 10 ay həbsdə saxlamaq üçün yalan olmasın bir 80-90 nəfər bu yalanın içindədir. Məhkəmə prosesi, uzatmanın səbəbi bizim vəsadətimiz var, Bakı Şəhər Baş Polis İdarəsinə daxil olan hal şahidlərinin siyahısı. Həmin siyahı ilə əlaqədar vəsadətimiz təmin olunubdur və Azad Həsənov məhkəmədə ifadə verib ki, onun üzərindən narkotik vasitəni çıxararkən hal şahidləri orada olmayıblar. Bakı Şəhər Baş Polis İdarəsi də bugünə qədər, indi təbii ki, İsa bəy fikirlərini bildirdi, o əsas məsələlər həm də oradadır. Eyni zamanda Bakı Şəhər Baş Polis İdarəsi həmin siyahını verməkdən, qeydiyyatdan çıxarış verməkdən imtina eləyir. Məhkəmə artıq 4-cü dəfədir ki, sorğu verir, cavab vermirlər. Və orada da müəyyən olunacaq ki, bu iş saxtadır. O qeydiyyat kitabı var, qeydiyyat kitabından çıxarışı vermirlər. Məhkəməyə cavab vermirlər. Aprelin 4-də İlham Əliyevin sərəncamı oldu ki, məhkəmə və hüquq sistemində islahatlar haqqında. Qəşəng-qəşəng maddələr yazmışdı. Hamısından sonra yazırdı ki, 2 ay ərzində, 3 ay ərzində, 6 ay ərzində bu hazırlansın və təqdim olunsun. Bu müddətin 3 ayı keçibdir. Bu müddətdə məhkəmədə hər hansı bir islahat aparılıbmı? Əlbəttə, bu cür sifarişlə işləyən məhkəməyə nəinki hakimiyyətin özündən, hətta polisindən də sayğı olmayacaq, polisindən də tabiçilik olmayacaq. Bu məhkəmənin günahıdır bu. Məhkəmə bu cür dişsiz, mənasız, yuxarıdan gələn sifarişlər əsasən fəaliyyət göstərməsəydi, polislər məhkəməyə bu sayğısızlığı, saymazlığı eləyə bilməzdi. Siz qeyd elədiniz ki, 2 vəsadət və 6 şahidə görə məhkəmə 10 ay uzanır. Bəli. Bununla bağlı əlavə bir şikayət vermək fikriniz varmı? Yox, bu cinayət prosesal qanunvericilikdə məhkəmənin müddətinin uzadılması ilə əlaqədar hər hansısa orqana şikayət verilməsi nəzərdə tutulmuyor. Əgər gələcəkdə apellyasiya şikayəti verəndə bu halı qeyd eləyə bilərik. İndi mən çıxışda onları nəzərdə tutmuşam, yazmışam. 6 nəfər şahiddir, 2 vəsadətdir. Artıq 180 gündür ki, bu məhkəmə prosesi ümumilikdə davam eləyir. 30 günə bir dənə vəsadət düşür. Yəni, belədir vəziyyət. Bu, biabırçı bir haldır. Məhkəmə süründürməçiliyidir və İsa bəy də doğru dedi, hüquq mühafizə orqanları, xüsusən polis məhkəmənin sorğularına cavab verir. Məhkəmə dişsiz, güçsüz bir vəziyyətdədir. Yəni, məhkəmə islahatının aparılması qeyd olundu, amma hansı islahatdan söhbət gedə bilər ki, bir vəsadəti təmin eləyə bilmir Bakı Ağır Cinayətlər Məhkəməsi. Söhbət budur, məsələnin məğzı budur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər, sabah görüşmək ümidi ilə, hələlik.